Azərbaycanda ilk dəfə olaraq satmaq öhdəliyi ilə kirayə mexanizmi çərçivəsində sabit vergi ödəyicilərinə uzun müddətli ödəmə imkanı ilə mənzil sahibi olma və öz mənzil şəraitini yaxşılaşdırma imkanı verilib. Sabit vergi ödəyicilərinə bərbərlər, dərzilər, pinəçilər, foto, audio, video xidmətləri və digər bu kimi fəaliyyət növləri ilə məşğul olan şəxslər daxildir. Bu şəxslər qanunvericiliyə uyğun fəaliyyət göstərmələrinə, vergiləri və digər ödənişləri vaxtında həyata keçirmələrinə baxmayaraq öz gəlirlərini rəsmən təsdiq edə bilmirlər. Bu səbəbdən də onlar öz mənzil şəraitini yaxşılaşdırmaq və yaxud da mənzil sahibi olmaq üçün hər hansı bir alətdən istifadə edə bilmirdilər. Kirayə mexanizmi çərçivəsində sabit vergi ödəyicilərinə tətbiq olunan yeni yanaşmanın mahiyyəti ondan ibarətdir ki, artıq bu şəxslərin gəlirlərini təqdim etməklərinə ehtiyac yaranmayacaq və onlara sabit gəlir müəyyənləşəcək. Sabit vergi ödəyicilərinin orta aylıq gəliri onların fəaliyyət göstərdiyi müddətə uyğun olaraq minimum əmək haqqının müvafiq mislinə uyğun hesablanacaq. Yəni, 6 aydan 1 ilə qədər fəaliyyət göstərən və vergiləri vaxtında ödəyən vergi ödəyicilərinin orta aylıq gəliri minimum əmək haqqının 2 mislinə məbləğlə 500 manata, 1 ildən 3 ilədək fəaliyyət göstərən və vergiləri vaxtında ödəyən sabit vergi ödəyicilərinin orta aylıq gəliri minimum əmək haqqının 4 mislinə məbləğlə 1000 manata, 3 ildən daha artıq müddətə fəaliyyət göstərən və vergiləri vaxtında ödəyən sabit vergi ödəyicilərinin orta aylıq gəliri isə minimum əmək haqqının 6 mislinə məbləğlə 1500 manata bərabər hesablanacaq. Bununla da ilk dəfə olaraq Azərbaycanda kirayə mexanizmi çərçivəsində sabit vergi ödəyicilərinin mənzil sahibi olma və öz mənzil şəraitlərini yaxşılaşdırmaq imkanı reallaşacaq. Kirayə mənzil mexanizmində digər yenilik şərtlərin sadələşdirilməsi ilə bağlıdır. Yeni dəyişikliyə görə artıq ərizəçinin bütün kredit tarixçəsi müddətində 90 gündən çox gecikdirilmiş öhdəliklərinin olmaması tələb olunmur. Bu dəyişiklikdən sonra vətəndaş daha çox gəlirini aylıq ödənişə və mənzil seçiminə yönəldə biləcək. Digər dəyişikliyə əsasən isə yaşı yuxarı olan ailə üzvü ilə birgə müraciət edən ərizəçiyə kirayə müqaviləsinin müddəti onun öz yaşına uyğun təyin olunacaq. Ümumiyyətlə, ailə üzvlərinin sayından asılı olmayaraq müqavilə müddəti ərizəçinin öz yaşına uyğun hesablanacaq. Qeyd edək ki, ötən il ərzində Bakı, Sumqayıt və Xırdalan şəhərlərində mərhələli şəkildə 1253 kirayə mənzil təklif edilib. Bugünə 650-dən çox mənzil vətəndaşların istifadəsinə verilib.